Mən Şamaxı rayonunun Qaladərəsi kənd sakiniyim. Ceyhun Ağməhəmmədoğlu Nuriyev. Ata-baba sənətim olan arıçılığı Qaladərəsi kəndində yaşadıram və inkişaf elətdirməyə çalışıram. Bu sahədə mən təsadüf edirəm. Bu ata-baba sənətimizdir. Atam arıçı olub, babam arıçı olub, oğlu babam arıçı olub. Çox gözəl, şərəfli, şahanə bir peşədir. Artıq 30 ildir ki, mən arıçılıqla məşğulam. BMT-nin inkişaf proqramı Qlobal Ekoloji Təsisat və ABAD-ın bircə layihəsi olan bu proqrama mən də qoşulmuşam. ABAD mənim üçün Kəhrəba adlı brend yaradıb. Artıq mənim balım kənd, rayon ətrafında, miqyasında deyil, bütün ölkə miqyasında böyük supermarketlərdə, ABAD-ın mağazalarında satışa çıxardılır. Təşəkkürlərimi bildirirəm ABAD-a.